Sağla. Qocalıb gedirəm aran yerində. Yaylaq məndən ötürü dağ yeri saxla. Çəkim sığalımı körpə güllərə, bağbanlıq eşkinə, bağ yeri saxla. Sellərə yem olar sümüyüm, ətim. Vətənsiz qaribəm, torpaqsız yetim. Qoy sənin qoynunda bərkiyim bitim. Kökündən üzülməz tağ yeri saxla. Yeriyir üstümə dərd qucaq qucaq. Solan bir yarpağam, sönən bir ocaq. Qəbrimi qazmağa bir parça torpaq. Kəfənim olmağa ağ yeri saxla.